Hər vaxtınız xeyir olsun. Bakı Şəhər Dövlət Yol Polis İdarəsi İnspektoru Polis Mayoru Fuad Sultanov. Məlumat üçün nəzərinizə çatdırım ki, yollarda hərəkətin təhlükəsizliyinin təmin olunması, vətəndaşların vaxtında, maniyəsiz, təhlükəsiz mənzil başına çatmaları üçün Dövlət Yol Polis əməkdaşları 24 saat xidməti təşkil edirlər. Xidmətin təşkil olunması təkcə əsas küçə və prospektlərdən ibarət deyil. Belə ki, müşahidələrinizdən də göründüyü kimi, yol patrul xidməti əməkdaşları onlara təhkim olmuş inzibati ərazilərdə, ara küçələrdə, məhəllələrdə, həmçinin yaşayış komplekslərinin ərazilərində quraşdırılmış, yol nişan qaydalarına riayət etməyən, yol hərəkəti haqqında qanunun tələblərini pozan sürücülərə qarşı da tədbirlər keçirirlər. Keçirilmiş tədbirlər zamanı bir neçə avtomobil sahibinin avtomobilini piyadalar üçün nəzərdə tutulmuş səkilərdə, piyada zolaqlarında park edərək vətəndaşların haqlı narazılığına səbəb olmalarını aşkar etdik. Aşkar olunmuş qayda pozuntuları ilə bağlı həmin şəxslər barəsində İnzibati Xətalar Məcərəsinin 346.1-ci maddəsi ilə protokol tərtib olunaraq 20 mat məbləğində cərimə tətbiq olundu. Fürsətdən istifadə edərək bir daha sürücülərə yol hərəkəti haqqında qanun tələblərinə riayət etməyi, qayda pozmamağı tövsiyə edirik.